Vaqif müəllim, söhbətimizin əvvəlində toxunduz anaya olan onun onun bir gözəl şeiri var, anamın sevimli nəğməsi və bu mahnıya çevrilib Elza İbrahimova tərəfindən. Elə söz düşmüşkən gəlin o mahnını dinləyək, çünki siz söylədiniz, mən deyirəm tamaşaçılarımız əyanı olaraq bir daha bu gözəlliyə varsınlar. Çünki ana şeiri Elza İbrahimovanın musiqisi, məni gəlir ki, İslam Rızaevin repertuarından da səhv etmirəm sizə, Seyyah Hüsnə. Bəli, həmin mahnını eşidəcəyik. Hal-hazırda əməkdar artist Gülüstan xanım Əliyevanın ifasında. Alqışlarınızla. Yadıma.
Təşəkkür edirik Gülistan xanım, çox sağ olun. Minnətdarıq sizə, ansamblimizə təşəkkür edirəm. Bu seygah da oradan elədi ki, tarda lap dillənir. Tarda dillənir. Kamal. Kamal üçün bir Kamal Nuriyev bir alqış səsləndirək. Gülistan xanım var olasınız. Təşəkkür edirəm. Cəbrayıl müəllim, sizlə biraz söhbət edəyək. Ramiz Heydər, belə deyək, şeirləri, musiqidə, bax bu mahnıları hazırlayanda musiqçilərimizlə, məşq prosesi, salistlərimizlə iş birliyi, bax bu barədə bizə danışasın, zəhmət olmasın. Siz fikir verdinizsə, bizim proqrama Elza İbrahimova anamın nəğməsi, musiqisi sırf seygah üstündə olan bir milli musiqidə özünü biruzə verirdi. Amma bu mahnı tam Avropa üslublu bir mahnı idi, tango fikirli. Yəni, dünyanın hansı bir Avropa ölkəsinə gedəndə Emin Sabitoğlu'nun bu musiqisi orada kekeşə bilər. Və mən bizim bugünkü gecənin səbəbkarı Ramiz Heydəri sağlığında çox dəfələrlə biz görüşmüşük. Muğam teatrında bizim gecələrə biz onu dəvət edirdik. Hətta onun gecəsi də mən buradan bizim hörmətli rejissorumuz Arif Qaziyeva salamlar deyirəm. Arif müəllimlə birgə biz çox silsilə gecələri keçirmişik və biri də Ramiz Heydərə aid idi. Və inandırım sizə o yaşında Aqsaqqal o qədər nəzakətli, o qədər belə onun gecəsi keçənə qədər o bir dəfə demirdi ki, mənim gecəm nə oldu? Bir də çox zəhmətkeş idi. Hədsiz dərəcədə zəhmətkeş idi. Və bugün də imkan oldu. Biz kollektivimizlə bu mahnıları hazırladıq. Və mən elə bilirəm ki, tamaşaçıların bu verilişdə, o biri verilişlər kimi xoşuna gələcək. Təşəkkür edirik. Təbii ki, təbii ki. Minnətdarı xalq artisti, dəyərli sənətkarımız Ağa Cəbrayıl Abbasəliyev. Və Səadət Instrumental Ansamblı.